Bərdədə evakuatorla minik maşın toqquşub, bir nəfər ölüb. Hadisə rayonun Cəyirli kəndində qeydə alınıb. 1978-ci il təvəllüdlü Etibar Məmmədovun idarə etdiyi İsuzu markalı evakuator 1954-cü il təvəllüdlü Ağamirzeyev Nəriman Fərman oğlunun idarə etdiyi VAZ-2106 markalı minik avtomobilinə arxadan çırpılıb. Hadisə nəticəsində sürücü Nəriman Ağamirzeyev hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır. Vüsal Rafiqoğlu, Gülbahar Ülker, Aran TV, Bərdə. Arxada gələn maşındır. Bunu gətirdiyib alacaq. Günah hansındadır deyidiniz? Bu maşın qabaqla gəlir. Bərdədən bəri gəlir, çönür kəndə. Evakuator arxası ilə gəlir. Bunu vurub gətirib salıb bura. Ne o? Üçüncü ilə də vurur. Ha kardeş, radarı geçen kimi? Radarı geçen kim başında? Yüz danıştı gelsin görsünler. Tatlıcı kardeş, huzuru maşın çöğünür. Bura bu da götürüp kabağına getirip getirip basıp ağaca. Yavaş sürsün, çet yeridir. Bu at yüzden ibaret sürü ki belirli.